Fransa Senatı hökumətdən Dağlı Qarabağı tanımağı xahiş edən qatnama qəbul edib. Gallanius Tas agentliyinə istinadən xəbər verir ki, Fransa Xarici İşlər Nazirliyinin dövlət katibi Jean-Baptiste Lemoine isə Qarabağın birtərəfli qaydada tanınması heç kimə fayda verməyəcək deyə açıqlama verib. Fransa Senatının qəbul etdiyi qatnamədə hökumətə tanımamış Dağlı Qarabağ Respublikasının tanınması barədə çağırış yer alır. Keçirilmiş səsvermə zamanı 306 üzvdən 305 iştirak edib. Qərarda Fransa Azərbaycan hökumətini Dağlıq Qarabağ Respublikasını tanımağa və bu qərardan sülhün bərqərar olması üçün danışıqlar aləti kimi istifadə etməyə çağırırırıq sözləri yer alır.